Ruslar Ukrayna silahlı qüvvələrini darmadağın etmək, Donetsk və Luqansk vilayətinin inzibati sərhədlərinə çatmaq və digər tapşırıqları yerinə yetirmək məqsədlərinə nail ola bilməyiblər. Konkret təs xəbər verir ki, bu barədə Ukrayna Müdafiə Nazirliyindən bildirilib. Nazirliyin müharibənin 20-ci günü ilə bağlı operativ məlumatında vurğulanıb ki, Rusiya qoşunlarının Nikolayev istiqamətində hücumunun qarşısı alınır qarşı tərəf orduya muzlu döyüşçüləri cəlb edir. Belarus silahlı qüvələrinin Şimal-Qərb əməliyyat komandanlığının 120-ci əlahiddə motoatıcı brigadasının bölmələri Ukrayna ilə sərhəd rayonlarına köçürülüb. Ruslar ciddi ittihamlar verirlər. Odur ki, beynəlxalq humanitar hüquq normalarını pozaraq dincəhali üçün təhlükə yaradırlar. Ruslar şimal istiqamətində əsas səylərini kəşfiyyat işlərinə yönəldiblər. Qurumdan bildirilib. Rəsmi informasiyaya görə, Rubizne, Sevorodensk, Lisitsansk yaşayış məntəqələri istiqamətlərində rusların cəhdləri uğursuz olub. Ən gərgin durum Mariupol ərazisindədir. Ukrayna silahlı qüvvələrinin səmərəli fəaliyyət nəticəsində qarşı tərəfin 7 döyüş helikopteri məhv edilib. Rusiya Ukraynaya yeritdiyi silahlı qüvvələrinin 40% -ə qədər itirib. Onlar ya məhv edilib, ya da döyüş qabiliyyətini tamamilə itirib.